Salam şagirdlər. E, Bu gün sizə ingilis dilində bilinməsi ən vacib olan 3 qaydanı göstərmək istəyirəm. E, deməli uşaqlar, e, ilk öncə belə ümumiləşdirək, belə danışaq. <coughs> e, i̇ngilis dilində ingilis dilini biz 2 yerə bölsək, ilk hissə, yəni ingilis dilinin birinci hissəsi isimlə bağlıdır. İngilis dilinin ikinci hissəsi feillə bağlıdır. Bunu necə əsaslandıra bilərik? E, deməli uşaqlar baxın, isim dərsi, elə ismin özü e, tərttemiz isimlə bağlı bir dərstir. Ardınca kəmiyyət sözləri dərsi gəlir, many few. Bu dərslə isimlə bağlıdır. Biz bu dərsdə e, cəm isim, sayılmayan isim, yəni ümumiyyətlə ismin vacib vacib olduğunu görürük. Bu da bu da isimlə bağlıdır. Sonra sifət və zərf yenə də isimlə əlaqəsi var. E, sifət deyirik ki, isimlə, zərf feilləşdirilir. Burada da isim dərsi lazımdır. Eee, sonra article dərsinə yenə də article sırf isimdə işlənən bir vasitədir ingilis dilində. A e an article-lı sayılan təkisimlərlə, the article-ın işləndiyi nöqtələr var. Çaylar, dənizlər, okeanlarla işlənir deyirik ölkələrlə, paytaxtlarla işləmir. Yəni isim deyəni bu ölkədə, dənizdə, paytaxtda. Yəni isim, isim dərsi burada da lazımdır. İsim e, nitq hissəsi burada da lazımdır. Sonra irəli getdikdə əvəzlik dərsi, pronoun dərsi qabağımıza çıxır. Bu dərslə də e, isimlə işlənən əvəzliklərimiz var, yeri əvəzliklərinin, isimsiz işlənənləri var. Tək isimlərlə işlənən əvəzliklər var, cəm isimlərlə işlənən əvəzliklər var, isimlə işləməyən əvəzliklər var. Misal üçün belə deyə bilərik Every, each, aizen, neize, anaze sayılan təkisimlərlə eşlənir. Old, both, azadə cəm isimlərlə eşlənir. Others, noned isimlə işlənən əvəzliklərdir. Nisbət əvəzlik dərsi var. Deyirik ki, canlılara aiddirsə who, whom yazırıq, cansızə aiddirsə which yazırıq. Yəni burada da isimdərsinin vacib olduğu görünür. Söz önü dərsinə gəldikdə, yenə də söz önü dərsinə də söz önləri harda işlənir? Sözlərin önündə, daha çox da demək olar ki, isimlərin önündə işlənir. Yəni biz saatdırsa atlok, məsəl üçün ət yazırıq. D sözü varsa, gün sözü varsa, on yazırıq. Aylar, illər, fəsillər varsa in yazırıq. Yəni burada in mi, ət mi, on mu yazmaqdan ötürü biz ordakı ismi tanımalı, ismi bilməliyik. Artıq uşaqlar fel dərsinə keçdikdən sonra isə bizə nə lazım olur? Fel lazım olur. Məsəl üçün qaydalı, qaydasız feillər var. Mürəkkəb tamamlıqda 1-ci qrupun feilləri ilə etməyik, 2-ci qrupun feilləri. Yəni ki fel dərsi də bu. <coughs> sonra qısa cavablar dərsinə yenə də fel önəmlidir. Məsəl üçün təsdiqə so olsa, tu ilə cavab veririk, inkarə na ilə, ayza ilə. Amma orada hansı ə köməkçi feldən istifadə etmək lazımdır. Onu bilməkdən ötür. Biz nə edirik? Bizim cümləmizə baxırıq. Cümlədə bir fel varsa, to do istifadə olunur, sual-bəyan yaratmaq üçün. Cümlədə 2 fel, 3 fel varsa, birinci fel istifadə olunur. Sonra biraz irəliyə getsək, zaman dərsinin özü felin üzərində qurulubdur. Məçhul növ dərsi felin üzərində qurulubdur, məçhul növ dərsi. Yəni modal feillər fel dərsisidir. Deməli uşaqlar, çox uzatmayacam. Ə e, biraz geniş danışıb əsaslandırmaq istəyirəm. İndi e, başlığı oxuyanlar ola bilər ki, desin ki, necə yani ən vacib qayda? Bəli. İngilis dili, demək olar ki, universitetə hazırlaşmaq istəyən insanlar bir özləri də analiz edəsinlər. İngilis dilinin 1.50% yani yarısı <coughs> ismin üzərində, digər 50% isə felin üzərində qurulubdur. Gəlin indi bunları əsaslandıraraq biz bir-bir baxaq ki, nədir bizim vacib qaydalarımız. Şöyle birinci vacip kaydamız odur ki birinci vacip kaydamız odur ki bu başta da yazmışam. İsim es götürdükte cemde olur. Feil es götürdükte de olur. Nümuneye bakaq. E book tek isimdi. Books cem isimdi. Student tek isimdi. Students cem isimdi. Bunu demiyorlar ki çok adam bilir. İsim es götürende cem olur. Bunu çok adam bilir. Ama İkincini çox adam bilmir. Feilin əsli olduqda feil tək olur. Məsəl üçün go getmək sözü, feil burada cəmdədir. Amma goes s götürəndə feil təkdə olur. Bu indiki, bunu da yadda saxlayın uşaqlar, bu s götürmək məsələsini yadda saxlayın. Bu ancaq və ancaq indiki zamana məxsus bir xüsusiyyətdir. Yəni feil keçmişdə, gələcəkdə, gələcək zamanda s götürmür. Ancaq indiki zamanda olur go təkdə goes və yaxud da make cəmdə makes makes Yə, make cəmdə makes axırda s götürdü tək oldu. Biz tək feili nə zaman istifadə edirik? Mübtədamız tək olanda. Mübtəda xəbərin uzlaşması dərsi var. Yəqin ki, bilirsiniz. Mübtəda təkdirsə, fel yəni xəbər tək, mübtəda cəm isə fel yəni xəbər də cəm olur. Məsəl üçün əvəzliklərdə he, she, it üçüncü şəxsin tək i bizdə tək sayılır. Məsəl üçün <coughs> I go mən gedirəm, you go sən gedirsən, amma he, she, it o istifadə olanda goes s götürür felimiz. Make feili də elədir, üçüncü şəxsin təkində s götürür. Və ya xudo üçüncü şəxsin tək olmasına ehtiyac yoxdur. Məsəl üçün Anar. Anar bir insan və kişi cinsi olaraq biz beynimizdə he düşünməliyik o təkdə olduğuna görə anar da goes anar da makes s ilə olan fel götürəcək elə işlənəcək. 1-ci qaydamız budur uşaqlar və altdə mən yazmışam digər təkdə olan feillər bu çox lazımdır ingilis dilində bir çox dərslərdə ehtiyac var. Hansı feillər tək sayılır? is, was, has, does, visits, speaks, says, likes. Nə qədər fel bilirsəsə indiki zamanda işlətsəsəz tək olması üçün s artırmanız lazımdır. Baxın amma təkdə. Bəzən uşaqlar bunu isimlə çaşdırırlar. Çaşmamaq üçün belə yadda saxlayın. İsim və fel tərs mütənasibdir. Bir-birinə əksdir. İsim s-i cəmdə götürürsə, deməli fel s götürübsə tək sayılmalıdır. Və belə yadda saxlamağa çalışın. İndi bu birinci qaydamız idi. 2-ci, 3-cü qaydalarda biz bu qaydanı yenə də təkrarlayacağıq. 2-ci qaydamız nədir? İki isim ard-arda bir cümldə ard-arda gələrsə, ikinci isim bizim üçün əsasdır. Bir də deyirəm, iki isim ard-arda gələrsə, ikinci isim əsasdır. Məsəl üçün, "an information" və ya həm də "two information" deyə bilmərik uşaqlar. Çünki information sayılmayan isimdir, məlumat. Sayılmayan isimlər "a/an" artikllı ilə, rəqəmlərlə işlənmirlər. Buna görə də səhvdir. İndi Eə, başqa bir nümunəyə baxaqın aşağıda. An information center. Two information centers. Burada niyə an artiklı və rəqəm işlədə bildik? Burada uşaqlar, information ardınca yenə isim var. Qaydanı bir də təkrarlayıram. İki isim ard-arda gəlməsə, ikinci isim vacibdir. An information center deyəndə ikinci isim center təkdədir. An artiklı işlədə bilərsiz. Two information centers deyəndə ikinci ismimizə baxın. Cəmdə s götürübdü. Nəyə görə bu isim s götürüb? Çünki two, yəni rəqəm işlənibdi. İngilis dilində rəqəmlər 2, 3, 4, 5 artıq ardınca gələn ismin cəm olmasını istəyirlər. Düzdür, biz iki mərkəzlər Azərbaycan dilində demirik, amma ingilis dilində onlar rəqəmdən sonra gələn ismin sonuna s yazırlar. Əlbəttə ki, sayıla bilən ismin Yenə deyirəm, sayıl mənisim rəqəmlərlə işlənməz. Yəni burada an artiklı rəqəmlər information sözünə aid deyil. İki isim varsa, ikinci ismə aiddir. Santa center, center sözlərinə aiddir. Başqa bir nümunəyə baxa bilərik. E, bura ruçka izi düşdü. Üzrü sayın. E, my brother books are very interesting. Uşaqlar, burada yenə də baxın, iki isim var. Brother qardaş, booksda kitab. Mənim qardaşımın kitabları. İki isim, qardaş və kitab. Hansı vacibdir? İkinci isim vacibdir. Books vacibdir. Fikir verin, xəbərim də ardır. Yəni books cəm olduğuna görə xəbər də ard cəmdir. Təkdə olsa iz olardı, s olardı xəbərim axırında. S deyil, ardı cəmdir. İkinci nümunə: Our and teachers word makes us strong. Bizim müəllimin sözü bizik güclü etdi. Teacher sözünə yox, word sözünə, ikinci sözə baxırıq. Sözümüz təkdədir. Deməli, ismimiz təkdədir. Deməli, felimiz də təkdə olasıdır. 1-ci qaydanı xatırlayırıq. Fel təkdə necə olurdu? İsmin əksinə. S götürüb fel təkə çevrilirdi. Deməli, word təkdə makes təkdə olubdu. Yəni uzlaşma gözlənilsin deyə belə olubdu. Sonra şagirdlər Bunun indi əksinə baxırıq. Hələ ki ikinci qaydamız bitməyibdi. Hələ ki ikinci qaydaya baxırıq. İki ismin ortasında söz önü olarsa, söz önü. Diqqətli olun. Söz önü olarsa, birinci isim əsasdır. İki ismin ortasında söz önü olarsa, birinci isim əsasdır. Baq, nə dedik? Necə dedik, şagirdlər? Yuxarı baxa bilərsiz. İki isim ard-arda gələrsə, ikinci isim əsasdır. Baş yemə nə dedik? İki ismin ortasında söz önü olarsa, bu dəfə ard-arda yox. İki ismin ortasına söz önü giribsə, birinci isim əsasdır. Nümunəyə də baxa bilərsən, nümunə yazmışam. The centers of that big country are very nice. O böyük ölkənin mərkəzləri çox gözəldir. Burada uşaqlar iki ismin var. Biri centersdir, mərkəzlər. Bir də countrydir, ölkə. İmtahanda çox uşaq səhv edir country sözü xəbərin yanındadır. Country-yə baxır görür, ha, təkdir. Götürür, feili də tək yazır, iz yazır. Yox. Burada iki ismin ortasında baxın, off söz önüsü var, off. Yəni söz önü var. Artıq söz önü varsa, birinci isim söz önünün yanındaki solundakı centers söz əsasdır. Centers isminə baxın mərkəz sözünə, s götürüb, yəni cəmdədir ismiyim. Deməli, fel necə olacaq? Fel də cəmdə olacaq. Feil cemde olanda nece olur? Artık feilin esi gedir. Çünkü feil es götürümde tekte dedim axı. Yani es götürmemeli. Feil cemde nece olur? Ar. İkinci nümuneye bakın. The list of new students. Yeni şagirdlerin siyahısı. Of'un sol tarafında, söz önünün sol tarafında list sözüne bakın. Tek dedi. Feilim nece olacak? Tek de. Tek de feil neyinir? Es götürür. Yani is. Yani is. Üçüncü cümle. Many people in this village. Bakın burada iki isim var. People da var, village de var. İnsanlar ve kent. Ama ortasında ne var? In. Yani söz önü. Yani ne inireyim? Söz önü varsa birinci isim. People sözü. Söz önünün sol tarafındaki people sözü lazımdı. People da insanlar. Cemdi. Feilim de cemdi. Yani ardı. Bu da ikinci gaydamızydı uşaklar. İkinci gaydanı bir de diyerem. İki isim ard arda gelerse ikinci isim İki ismin ortasında sözünə olarsa birinci isim əsasdır. Yəni isim dərsi dedim baxın ingilis dilinin bir 50 faizi isimdən bəhs edir. Deməli bu qayda bizə ingilis dilinin bir 50 faizində lazım olacaq. İndi keçirik ingilis dilinin ikinci yarısı, yəni feillər, feil mövzusu. Feildə nəyə baxmalıyıq? Nə əsasdır? Ona baxırıq. Burası da çox-çox lazımdır şagirdlər. Diqqətli olaq bu qaydalarda. Baxırıq. Baxırıq. 2 və ya 3 feil ard-arda gələrsə birinci feil əsasdır. Baxın uşaqlar, çaşmayın. Bayaq isim dərsinə biz necə dedik? Baxın, baxın burada isim dərsinə. Baxın, çəkdim mən bura. Dedik ki, iki isim ard-arda arda gələrsə ikinci isim əsasdır dedik. Fikir verin, ikinci isim. Amma bu dəfə nə deyirik? Bu dəfə nə deyirik? Bu dəfə deyirik ki, 2 veya 3 fiil ardarda arda, arda gelerse birinci fiil esastı. Bu zaman birinci fiil ne inir uşaqlar? Bu zaman birinci fiil hem sual düzeldir, hem inkar düzeldir. Eyni zamanda cümlenin hansı zamanda olduğunu bize bildirir. Sual düzeldir, inkar düzeldir, cümlenin hansı zamanda olduğunu bize bildirir. Bir cümle yazmışam burada. We will have completed this hard work by tomorrow. Cümlənin felini işarələmişəm will have completed. Gələcəyin bitmiş zaman formasındadır. Və bu cümldə də 3 fel var. İmtahanda şagird baxır will, will gələcək olmalıdır. Baxır have öz-özünə fikirləşir, hər vaxt indiki zamanda. Completedə baxır, sonunda i di var. Bu da keçmişdir. Bəs nə oldu? Şagird çaşdı. Əgər 2 üç fel ard-arda olsa, birinci felə baxın uşaqlar. Mən də qırmızı ilə işarə eləmişəm. Will gələcək zamandadır. Aşağıda da izahatını vermişəm. Birinci fel will olduğu üçün bu cümlə gələcək zamanda sayılır. Sual formasında will mübtədədən öne keçəcək. İnkar üçün will feili not götürəcək. Yəni bu qədər sadədir əslində ingilisində sual və inkar düzəltmək. Sual üçün Will we have completed? Yəni will öne keçəcək. Will we have completed? İnkar üçün will not have completed. Bu formada düzəldirik. İndi bu 3-cü qaydamızın nə, nə qədər vacib olduğunu burada biz sübutla göstərmişəm mən sizə. Yaxınlaşdıra bilsəm çox da aha, yaxınlaşdırdım. Baxırıq uşaqlar. Bu qayda bizə demək olar ki, ingilis dilində 50% hallarda lazım olacaq. Məsəl üçün zaman uzlaşmalarında. Bilirsiniz uşaqlar, ingilis dilində zaman çox əhəmiylidir, çox əsas nöqtələrdən biridir. Baxın, burada zamana aid bir test vermişəm. Zaman testlərini yazmaq üçün də ən önəmli və ən təsirli qayda uzlaşmadır. Məsəl üçün bir cümlə yazmışam. They ... a accident when we ... they. Deməli uşaqlar, bu cümldə 2 ayrı boşluq verilib bizə. A, B, C, D, E variantları yazmışam. Hər boşluq üçün fel var. Şagirdlər burada uzlaşma eləmək üçün nəy görmək lazımdır? Onu öyrədirəm sizə. Baxın, A variantında misal üçün birinci boşluğa will speak nəzərdə tutulub, ikinci boşluğa were watching nəzərdə tutulub. Neynirik? Nə, Nə dedim? İki feilin birincisi, Ar ard-arda gələn 2-3 feilin birincisi. A variantında will speak hansı zamanda? Vila baxırsınız. Speakə yox, vilə. Will gələcək zamanda. Bəs ikinci feil were watching yenə də were birinci feilə were Deməli uşaqlar qabağında da izahı var. Will gələcək zaman, would keçmiş zaman. Gələcək və keçmiş bir cümədə ola bilərmi? Bilməz. Keçmiş zaman nə gələcəklə, nə də indiki ilə eyni cümədə ola bilməz. Bunu yadda saxlayın. B bəndi. Have spoken, have indiki zaman, would watch, would keçmiş zaman. İndiki keçmiş ola bilərmi? Ola bilməz. Keçmiş indiki ilə də ola bilməz. Bu da səhvdir. C variantı. Had spoken, had keçmiş zaman, write Right sadə formadır. Feilin ilk forması verb 1, indiki zaman sayılır, indiki forma masdar. İlki keçmiş və indiki ola bilməz. Bu da səhvdir. D variantı. Would <coughs> speak. Woulda baxırıq birinci feilə. Keçmiş. Are writing yenə birinci feil. Ara baxırıq indiki zaman. Yenə keçmiş və indiki ola bilməz. Səhvdir. Amma E variantı were watching, wrote. Were birinci feil, keçmişdir. Right feili kökündən dəyişib qaydasız feildi. Rot olubdu keçmişdi, hal eksik keçmişdi. Y bəndində düzün uzlaşmadı. Gəlin növbəti bir izaha baxaq. Bu qısa cavablar dərsi uşaqlar, qısa cavablar dərsi. İndi cümləni oxuyuruq. They will have played that game by 2 o'clock tomorrow. Uşaqlar, birinci növbədə bu cümlə təsdiqdir. Təsdiqə cavab verəndə biz bilirik ki, A bəndində neyze istifadə etmirik. Əgərcə də D bəndində izə istifadə etmərik. A bəndi D bəndi getdi. Amma so, also, to istifadə edə bilməyolar. B, C, Y, -y qaldı. İndi uşaqlar so, also, to düzdürsə, deməli başqa bir məsələ var. Nədir? Cümləyə baxaq. Will have played. Neçə felimiz var? 3 felimiz. Qısa cavab qaytaranda köməkçi fel lazımdır axı. Hansını qaytaraq? Nə dedik? 1-ci fel. Yəni will feili. B bəndində so have self to have C bəndə we also are arılmaz, are, are səhvdir. Cavab e bəndə will to. Burada will istifadə olunur çünki orada da birinci fel will idi. Bu qədər uşaqlar. Mən həqiqətən də, yəni çox e, düşünmüşəm ki, nədir ingilis dilinin belə ən önəmli, ən vacib nöqtələri? E, mən belə qənaətə gəlmişəm ki, və testlər də bunu sübut edir. E, i̇ngilis dilinin ən önəmli qaydası ismi və feili analiz edib onları araşdırmaqdır. Və mən də sizə ən önəmli hissələrini yazdım. İnşallah sizin üçün faydalı olar. E, İmtahanda da sizin köməyinizə gələr. Bu qədər şagirdlər. E, növbəti dəfələrdə başqa izahlar vermək istəyəcəm. İndi sizə nə maraqlıdır, sizə nə çətin gəlirsə, hansı hissə çətin gəlirsə, mənim özümün hazırladığı vəsaitim var. E, biraz necə deyim, e, loru dildə izah elədiyim bir vəsaitim var. Oradan belə nümunələr gətirərək mən sizə izah eləyəcəm. Bir də bir xahişim olacaq hər birinizdən videoya bəzən izlənmə, eee 4000 izlənmə, 3000 izlənmə olur amma eee abunələrimizin sayı o qədər çox deyil. Mən də səhifəni əslində yeni açmışam. E, bir həftə, bir 5 gün olar. Amma yəni ki bəyəndisə, bir abunə olsaz mən də sevinərəm. Bu qədər şagirdlər. Sağ olun izlədiyiniz üçün.